Hörmətli iştirakçılar, hər birinizi salamlayırıq. İndi biz hal-hazırda sizə göstərmək istəyirik ki, siz sertifikatınızı necə əldə edə bilərsiniz. Bunun üçün sadəcə olaraq baxın, daxil olmaq lazımdır bu linkə, hansı ki bu link sizə göndərilib. Bu linkə daxil olandan sonra sizə qeydiyyat vaxtı, yer seçdiyiniz vaxtı sizə göndərilən biletin, bax belə bir biletdir. Bu hər birinizə göndərilibdir və biletin bu aşağı hissəsində görürsünüz bu kod var. Bu kodu götürürsünüz, əllə də qeyd eləyə bilərsiniz. Götürürsünüz və burada daxil edirsiniz bura. Daxil edəndən sonra yoxla düyməsini basırsınız və sertifikat təsdiqlənir ki, həqiqətən belə kodla var və sizin adınıza belə bir sertifikat çıxır. Sertifikatı da sertifikatı yüklə düyməsinə klik eləyərək yükləyə bilərsiniz. Və avtomatik olaraq sertifikat sizdə yüklənir və baxa da bilərsiniz. Hazır fayl budur. Faylı istəsəz özünüzdə elektron formada saxlaya bilərsiniz və yaxud da istənilən poliqrafiyada çıxarda da bilərsiniz. Digər bir məqamı qeyd eləmək istəyirəm. Əgər sizdə birdən artıq belə deyim də bilet varsa, siz yenidən geri qayıt düyməsini basırsınız və yenidən kodu daxil eləyərək həmin sertifikatlarınızı əldə edə bilərsiniz. Təşəkkür eləyirik. Çox sağ olun.